Şabran rayonunda ağır yol qəzası baş verib. Hadisə Bakı-Quba avtomobil yolunun 124-cü kilometrliyində qeyd olunub. Bakı sakini 43 yaşlı Kəmil Talışinskini idarə etdiyi Ford markalı avtomobil Quba istiqamətində hərəkətdə olarkən idarəetmədən çıxaraq aşıb. Nəticədə avtomobildə olan sərnişirlərdən üçü Bakı sakinləri 17 yaşlı İsbat Səlimov, 44 yaşlı Məhərrəm Həsanov və Sumqayıt şəhər sakini 56 yaşlı İlham Əliyev hadisə yerində dünyasını dəyişib. Sürücü Kamil Talışinski və digər sərnişin 24 yaşlı Bakı sakini Əli Səfərov isə xəsarət də şabran rayon xəstəxanasına çatdırılıb. İki məlumata görə qəzaya düşənlər keçmiş hərbçilər, vətən müharibəsi iştirakçıları, həmçinin Legion hərbi vətənpərvərlik klubunun üzvləri imiş. Onlardan İlham Əliyev 1-ci Qarabağ müharibəsində də olub. Hazırda faktmaallar araşdırma aparılır.